Hər vaxtınız xeyir. Ayrı 24-ün efirində bank vaxtını izləyirsiniz. Verilişdə danışacağımız məsələləri anonslardan izləyək. Ali məktəblərdə təhsil alan 164 min tələbənin 69% ödənişli tədris formasından yararlanır. Bankların verdiyi təhsil krediti faizləri yüksəkdir. Təhsil kreditləri ilə bağlı qanun layihəsinin gündəmə gətirilməsi aktualdır. Azərbaycan iqtisadiyyatının yol xəritəsində 4 strateji hədəfdən üçüncüsü kadr potensialı məsələsidir. Bu da təhsilin müasirləşdirilməsindən, keyfiyyətli təhsildən keçir. Azərbaycanda təhsilin maliyyələşdirilməsinin mühüm elementlərindən biri kreditlərdir. Elə bu müstəvidə təhsil kreditlərinin əsas motivlərindən, beynəlxalq təcrübədə götürüləcək nümunələrdən danışacağıq. Studiyamızın qonağı iqtisadçı Elçin Süleymanovdur. Elçin müəllim, xoş gəlmisiniz studiyamıza. Elçin müəllim, bildiyimiz kimi təhsilin maliyyələşdirilməsinin bir qolu az öncə qeyd etdiyim kimi də kreditlərdir. Bugün Azərbaycanda tələbələrə fondların, bankların və universitetlərin verdiyi kreditlərin əsas motivləri nələrdir və əgər içəriyə baxdığımız zaman bunlardan hansı daha səmərəlidir? Bu haqda məlumat verməyinizi istərdik. Təbii ki, bütün dünyada ali təhsil müəyyən xərc tələb edir və bu xərcin ödənməsinin 3 istiqaməti var. Bunu ya dövlət ödəyir, ya ali təhsil alan şəxs ödəyir, ya da biznes qurumları sponsorluq və ya kredit şəklində kömək edərək ödəyir. Bu istiqamətdə düşünürəm ki, tələbələrin təhsilinə dəstək prioritet və əhəmiyyətli olmalıdır. Çünki tələbələr sırf təhsil haqqını ödəmədən, ali təhsildən yayınarsa, biz gələcəkdə yaxşı bir, deyəlim, kompüter mühəndisini, yaxşı bir cərrahı itirə bilərik. Və dövlətin siyasəti də demək olar ki, buna dəstək istiqamətlidir. Yəni, savadlı tələbələr Azərbaycanda dövlət sifarişi ilə təhsil almış. Burada düzdür, dövlət sifarişinin yeri hər il daha da artır və çox bizi sevindirir ki, bir ara bu 30%-ə qədər azalmışdı. Amma keçən illərdə bu 40%, 45%, bu il hətta 20 minlik sayı artırıldı. Yəni 12 min idi keçən il, bu iki qəbulda bu 20 min artış oldu. Və önümüzdəki il təhsil alanların 55% dövlət tərəfindən maliyyələşəcək. Burada əhəmiyyətli bir problem güzəşli kateqoriyadan olan insanlar, eyni zamanda məcburi köçkün və digər kateqoriyadan olan insanlar, eyni zamanda əlilliyi olan tələbələrdir ki, bu kateqoriyada dövlətin himayəsində təhsil alır. Və bu yaxın illərdə təxminən təhsil alanların 60-70%-nin dövlətin himayəsi ilə, dövlətin dəstəyi ilə təhsil alacağı, eyni zamanda bu qədər sayı da müvəffəqiyyət göstəricisinə görə təqaüd alacağı bu problemi qismən azaldır. Təbii ki, burada 100%-lik dövlət tərəfindən maliyyələşmə heç arzu da edilməz əslində, çünki dövlət ən savadlıların təhsilinə investisiya qoymaq maraqlıdır. Digər tələbələr isə burada bankların köməyindən istifadə edə bilər. Elə Elçin müəllim, banklardan danışmışkən, mən bildiyim qədərlə bizdə təhsil krediti verən banklar var, amma onların sayı azdır. Niyə bəs banklar təhsil krediti verməkdə, tələbələr təhsil krediti verməkdə maraqlı deyillər? Burada bir nüans oldu ki, bir təhsil krediti verən ali təhsil müəssisələri tərəfindən Təhsil Nazirliyinin təşəbbüsü ilə yaradılmış Marifçi Tələbə Kredit Təşkilatı var ki, onlar 300-400 tələbəyə hər il kredit verir və onların şərtləri həddindən artıq tələbələrin büdcəsinə uyğun şərt olur ki, universiteti bitirirlər, hətta oğlan tələbələr hərbi xidmətə gedib gəlib, daha sonra bunu 1 il və 5 il müddətinə geri qaytarırlar. Bankların belə bir kredit verməsi təbii ki, bir sosial layihədir və banklar daha çox kommersiya istiqamətinə və s. ayırdıqları üçün daha çox istehlak kreditlərinə daha yüksək faizli pul ayırdıqları üçün tələbə təhsil kreditləri onlar üçün, yəni tələbələr üçün əl çatan olmalıdır. Faiz dərəcəsi aşağı olmalıdır. Banklar 9-10%-dən depozit qəbul edib və bunu təhsil kredit kimi ən güzəşli şərtdə, ən yaxşı halda 17-18, bəzən 22%-dən təqdim edirlər. Yəni, istehlak krediti adı altında veriləndə bu kreditlər tələbələr üçün təbii ki, bir problem yaradır. Təbii ki, burada dediyim kimi, bir banklar ayrıca kommersiya kimi deyil, eyni zamanda sosial məsuliyyət kimi, yəni ölkənin inkişafına bir qatqı, bir sosial məsuliyyətlik proqramı çərçivəsində necə ki, sahibkarlığa güzəşt
fonduyla və bu istiqamətdə güzəşli kreditlər verilir. Yəni 20%-lik bir təhsil krediti bankların təqdim etdiyi 21%-i çox da tələbələr üçün əl çatan olmaya bilər və bunu da araşdırdığımız zaman baxırıq ki, banklara bu istiqamətdə müraciətlər çox kütləvi deyil. Yəni ehtiyacı olanlar başqa yollarla bunu tapmağa çalışır. Çünki bankların dediyim kimi tələbə krediti biraz kommersiya xarakterlidir. Düzdür, istehlak kreditləri kimi 30% deyil, müəyyən güzəştlər var, amma bu güzəşt tam tələbə büdcəsinə uyğun deyil. Yəni faizlər yenə də yüksəkdir. Təbii ki. Burada dediyim kimi banklar bu istiqamətdə biraz biznes məntiqi ilə düşünməməsi düşünürəm ki, yaxşı olar. Burada düzdür, bəzi bankların tələbələrə təqaüd proqramları var. Tələbələrə müəyyən sayda təqaüd verirlər, daha sonra onları məzun olduqları zaman işə dəvət edirlər. Bu, onların təhsilinin maliyyələşməsi də alqışlanacaq bir addımdır. Amma bu sayı artırmaq düşünən ki, banklar üçün də faydalı olar. Yəni, onların o təqaüd proqramları, bəzi tələbələrin təhsil haqqını ödəməsi, bir kadr kimi yetişdirməsinə investisiya qoyması. Çünki ixtisaslı bir kadr özü üçün hazırlama da ucuz bir şey deyil və banklar da tədqiqat və inkişafa ayırdıqları büdcədə sırf özləri üçün, məsələn, hal-hazırda Azərbaycan bankçılığında kiber təhlükəsizliklə əlaqədar, IT ilə, Big Data ilə əlaqədar keyfiyyətli mütəxəssisə ehtiyac var və bunların təhsil haqqını istər Azərbaycan daxilində, istər xaricdə maliyyələşməsini banklar həyata keçirib özlərinin kadr bazasını da gücləndirə bilərlər. Düşünürəm ki, bu istiqamətdə, yəni bankların xidmət olaraq təhsil krediti əgər təqdim etmə diapazonu hardasa 30-40 min tələbəyə əhatə edə bilər. Azərbaycanda 160 minə yaxın ali təhsil. Potensial buna yetir. Yəni, sadəcə çeşidləndirərək və cazib bir şərtdə öz fəaliyyətlərini genişləndirsə, bu bir reklam da ola bilər. Banklar üçün, dediyim kimi, sosial məsuliyyətlilik də ola bilər. Azərbaycanın təhsilinə, inkişafına bir qatqı da ola bilər. Elçin müəllim, bizi canlı bağlantıda iqtisadçı ekspert Elçin Rəşidov gözləyir. Mən istərdim ki, o da bizim müzakirəyə qoşulsun və fikirlərini bildirsin, birlikdə müzakirə aparaq. Elçin müəllim, hər vaxtınız xeyir, bank vaxtından sizi salamlayırıq. Hər vaxtınız xeyir, mən də sizi salamlayıram. Elçin müəllim, bildiyiniz kimi təhsil kreditləri ilə bağlı müzakirə aparırıq. Azərbaycanda təhsil fondu var, lakin yəni, görünən odur ki, kifayət qədər aktiv işləmirlər, aktiv deyirlər. Bəs sizin fikrincə Azərbaycanda yeni və yəni, fonda ehtiyac varmı və yeni bir fond yaradılarsa, burada hansı məsələlər tam olaraq yəni, həmin fond öz üzərinə götürməlidir və ümumiyyətlə, hansı mexanizm əsasında işləməlidir? Bu, təbii ki, çox kiçikdir, belə bir pilot layihədir. Mən düşünürəm ki, həmin maarifçi fondunun fəaliyyəti genişləndirilməlidir və burada hansısa universitetlərin könüllü təşəbbüsü əsasında yox, bütün dövlətin maliyyəsi hesabına və daha çox böyük miqyasda və bütün ehtiyac olan tələbələri əhatə etməklə həyata keçirilməlidir. Elçin müəllim, bəs Azərbaycan banklarının bu təhsil kreditlərinə münasibətinizi yəni, öyrənmək istərdik sizin? Banklarının, yəni Azərbaycan banklarının təhsil krediti, digər istehlak kreditləridir. Bəli, hazırda özəl, yəni təşəbbüslər, kommersiya fəaliyyəti olaraq Azərbaycan banklarında digər istehlak kreditlərinə bərabər tutulan təhsil kreditləri verilir və onlar da faizləri tələbələr, təbii ki, əksər tələbələr üçün, gələcəkdə ödəmək üçün çətinlik yaradır. Burada sual yaranır ki, bəs nədən burada dövlət müdaxilə etməlidir və dövlət təhsil kreditlərini, tələbələrin alacağı kreditləri subsidiyalaşdırmalıdır, yəni onu daha yumşaq şərtlərlə tələbələrə təqdim etməlidir. Cavab ondan ibarətdir ki, tələbə, yəni bu ali təhsil almaq da bir özəl fəaliyyətdir, amma o məişət texnikası və yaxud mebel almaq kimi digər istehlak kreditlərinin subyektindən fərqlənir. Mebel, məişət texnikası və yaxud özlərin telefon alan adamlar özəl fəaliyyətlə məşğuldurlar, amma ali təhsil alan və bunun üçün kredit götürən adamlar ümumiyyətlə ölkənin iqtisadiyyatından fayda vermiş olurlar. Onların əmək fondunu, ölkənin əmək bazarını inkişaf elətdirirlər, ölkənin gələcəkdə kadr potensialını gücləndirirlər və bunun təhsilin, xüsusilə də ali təhsilin iqtisadiyyat üçün müsbət yan təhsilləri var. Bu baxımdan onlar dövlət tərəfindən, bütövlükdə cəmiyyət tərəfindən dəstəklənməlidir və bu cür yəni, ali təhsil almaq istəyən, ancaq ödəniş qabiliyyəti olmayan hər kəs üçün ali təhsil almaq imkanı yaradılmalıdır. Digər tərəfdən, əgər biz qonşu ölkələrə baxsaq, bizlə birlikdə hətta MDB, deyək ki, bu SSR-dən ayrılmış hazır ki, MDB ölkələrinə baxsaq və ondan əvvəlki də inkişaf etmiş ölkələrin təcrübəsinə baxsaq, görək ki, onların hamısında uzun müddətdən bəri tələbə kreditləri təqdim edilir. Yəni, belə bir
tələbə olmaq istəyən, ali təhsil qazanmaq istəyən və bunun üçün ödəniş qabiliyyəti olmayanlar üçün dövlət tərəfindən bu cür kredit formasında dəstək verilir. Təbii ki, bizdə də hal-hazırda bilirsiniz ki, dövlət sifarişli yəni qəbul yerləri var. Kreditin ondan üstünlüyü, əlavə üstünlüyü odur ki, kredit fəaliyyətində tələbələrin seçimi daha məsuliyyətli olur. Dövlət sifarişli olanda hətta bu tələbələrin seçiminə mənfi təsir edə bilir. Tələbələr bəzən ürəyincə olmayan, ancaq ödənişsiz hər hansı bir ixtisası seçə bilir. Kredit olduqda kredit tələbənin qarşısında gələcəkdə ödəməklə bağlı məsuliyyət yaradır və o da təbii ki, öz seçimini daha məsuliyyətli edir. Elçin müəllim, təşəkkür edirik sizə. Ətraflı cavabınıza görə qeyd edim ki, bizimlə canlı bağlandı da iqtisadçı ekspert Elçin Rəşidov idi. Biz sizə müzakirəmizə davam edirik. Ekspertimizin fikirlərini dinlədiniz. Hər hansı bir əlavələriniz varmı? Məsələn, Elçin müəllim qeyd etdi ki, özəl bir iş üçün kreditin götürülməsi ilə ali təhsil üçün götürülən kreditlər bir-birindən fərqlidir. Təbii ki, burada faiz dərəcələri az öncə biz bunu da müzakirə etdi ki, faiz dərəcələri də qeydə alınmalıdır. Hər hansı bir əlavələriniz varsa, buyurun, eşidək. Mən də Elçin bəyin fikrini dəstəkləyirəm ki, bu dövlət sifarişi ilə oxuyanlar bəzən istəmədikləri bir ixtisasda sırf pulsuzdur deyə oxuya bilirlər, amma öz arzu etdiyi ixtisasa sahib olmaq üçün, əgər dövlət sifarişi ilə qəbul olmayıbsa, kredit yolu ilə, köməkliyi ilə oxuyub daha yaxşı sevdiyi bir ixtisasla məşğul ola bilərlər. Bu da yəni tələbənin motivasiyasını öldürür eyni zamanda. Çünki yəni testlə tələbələr məşğul olduğu üçün testə uyğun bir misal verim ki, o testdə 4 səhv bir düzü aparır. Səhv ixtisasda bir səhv bir ömrə aparır. Yəni 30 il, 40 il istəmədiyi bir ixtisasda işləməkdənsə, yəni müəyyən maliyyələşmə köməyi ilə arzu etdiyi ixtisasa yiyələnər və ali təhsilli olaraq ölkəyə, iqtisadiyyata daha böyük qatqı verə bilər. Elçin bəy, baxın, ekspertimiz də qeyd etdi, beynəlxalq təcrübədən danışdı. Belə nəzər saldığımız zaman, məsələn, Böyük Britaniyada, Birləşmiş Ştatlarda, ümumilikdə Avropada da artıq bu təhsil kreditləri aktual məsələdir, daha aktual məsələdir. Məsələn, Birləşmiş Ştatlarda bildiyim qədər federal agentliyi var ki, bu kreditlərlə məşğul olan və hətta burada valideynlər üçün ayrı kreditlər verilir, tələbə kreditləri ayrı da, özəl kreditlər ayrı da. Eyni zamanda belə bir məsələ var ki, məsələn, əgər tələbənin nəticələri yaxşıdırsa, onun dərsləri ilə bağlı, dərs fəaliyyəti ilə bağlı nəticələri yaxşıdırsa, onun borcunu hətta silirlər. Yəni, bu tələbə üçün çox müsbət bir haldır. Bəs, yəni, biz ümumiyyətlə baxdığımız zaman hansı ölkənin modelini özümüzdə tətbiq eləməliyik bu şəkildə inkişaf etmək üçün? Təbii ki, Azərbaycanın öz təhsil strategiyası var, iqtisadi inkişafın yol xəritəsində komponentlər bəllidir. Burada qeyd etdiyim kimi, qərb ölkələrindən fərqli olaraq bizdə əhəmiyyətli bir hissəsinin yükün dövlət öz üzərinə götürür. Yəni, məsələn, bizim 2020-ci il büdcəsinin layihəsinə nəzər salsaq, təhsilə ayrılan büdcə 38%-dən çox artır, elmə ayrılan hətta 41%-dən çox artır. Bu deməkdir ki, təhsil alanların yarısından çoxunu dövlət özü maliyyələşdirir. Qərbdə mexanizm biraz fərqlidir. Məsələn, həm Avropada, həm Amerikada birinci təhsil bahalıdır və bu bahallığa görə tələbələr özləri bir hissəsi part-time çalışaraq, kampus daxilində çalışaraq bu bahalı xidmətin maliyyələşməsini öz üzərlərinə götürürlər. Yəni, Azərbaycan cəmiyyətində düzdür, alqışlanacaq bir haldır ki, tələbənin oxuması, onun təhsil qayğıları valideynləri hər zaman narahat edir, dəstəkləyirlər. Qərb cəmiyyətində bəzən mən həm Avropada, Amerikada müəyyən müddət tədqiqat üçün olmuşam. Baxırsınız ki, hansısa iş adamının, hansısa dövlət qurumunda çalışanın evladı universitetdə təhsil alır və təhsil haqqını ödəmək üçün pizza dağıdır və ya nə bilim part-time haradasa işləyir. Orada valideynlərin düşüncəsi olur ki, birincisi onlar pul qazanmağı öyrənir. Təhsilini praktikaya da tətbiq edə bilir. Və ikincisi də dediyim kimi, biraz ayaqda qalmaq üçün, mücadilə üçün məncə artıq bizdə məsələn tələbə kreditlərini hətta valideynlər ödəyirlər. Təbii ki, yəni dediyim kimi, bizim cəmiyyətdə ənənə odur ki, ali təhsil dövründə də dəstəklənir. Amma bizdə hal-hazırda dövlət bu öz, deyəlim ki, dəstəyini sifarişli tələbələrin təhsil haqqını ödəyərək və ya yaxşı oxuyan tələbələri o sayda təqaüd verərək müəyyən qədər o yükü, o külfəti azaldır. Düzdür, burada dövlətin verdiyi təqaüd ola bilsin ki, bir tələbənin, deyəlim ki, regiondan gəlib də Bakıda yaşayan bir tələbənin həm kirayə, həm yaşayış xərcini tam qarşılamasın, amma böyük bir dəstəkdir və burada cüzi bir
valideynlərin dəstəyi, eyni zamanda o tələbələr, deyəlim ki, part-time olaraq işləyə bilər və müəyyən fəaliyyətlər, layihələrdə aktiv olub vəsait qazana bilər. Burada dediyim kimi, Qərbdə, Avropada və Amerikada belədir ki, devlət təhsil almaq istəyənə hər cür dəstəyi verir. Amma mexanizmi elə qurublar ki, verdikləri krediti daha sonra geri ala bilir. Bizdə hal-hazırda təhsil haqqında qanunda yeni dəyişikliklər nəzərdə tutulur, müzakirələr gedir. Orada təhsil krediti ilə əlaqədar əsasnamədə də müəyyən dəyişikliklər qəbul edilməsi nəzərdə tutulur. Əgər bu mexanizm tam qurularsa, verilən kreditin geri qaytarılması mexanizmi və müəyyən dövrdə, müəyyən müddətdə geri qayıtması, düşünürəm ki, banklar üçün daha risksiz bir kredit ola bilər. Və banklar bu mexanizmi, çünki buradan universitet o tələbənin məlumatlarının paylaşması, onun müvəffəqiyyət göstəricilərinin paylaşması, bank o məlumatlara açıq olması, düşünürəm ki, daha həvəsli bir şəkildə maliyyələşməyə iştirak edə bilərlər. Yəni, burada universitetlərə də düşən bir müəyyən məsuliyyət var, bank qurumlarına da düşən müəyyən bir sosial məsuliyyət var, çünki bayaq da qeyd etdim. Biznes baxımından bəlkə bu banklar üçün çox da cəlb edici olmaya bilər. Amma ölkə iqtisadiyyatına, ölkənin sosial mühitinə qatqı üçün düşünürəm ki, banklar müəyyən bir fond ayırması ən azından Azərbaycanın inkişafı adına bir borcdur, bir onların vəzifəsidir. Heçim müəllim, bəs məsələyə başqa bir prizmadan baxsaq. Məsələn, təhsil sektoru ilə əmək bazarı arasında bir korreliyasiya qursaq. Tutalım ki, məsələn, Avropada artıq bank bilir ki, bu tələbə universiteti bitirdikdən sonra universitet onu işlə təmin edəcək və o məndən götürdüyü borcu mənə rahatlıqla qaytara biləcək, banka rahatlıqla qaytara biləcək. Bəs Azərbaycanda biz bilirik ki, məsələn, tələbənin universitetdən sonra iş tapması məsələsi biraz çətin olur. Bu proseduru ümumiyyətlə şərh eləsəniz. Ola bilərmi ki, bankların məsələn, təhsil krediti verməməsində, verməyə daha doğrusu maraqlı olmasında səbəb bu olsun? Təbii ki, komponentlərdən biri budur. Yəni, bir neçə ay əvvəl də mediada müzakirə olunmuşdu. Banklar əmin deyirlər ki, o tələbə məzun olduğu zaman iş tapacaq və iş taparkən maaşın bir hissəsini verdikləri krediti. Ona görə bankların təqdim etdiyi təhsil krediti ümumi baxdığımız zaman illikdir. Yəni, bir il ərzində ödəyirlər və geri qaytarmasını bir il ərzində istəyirlər. Uzun müddətli qismən şübhəli baxmalarının səbəbindən biri odur. Amma Qərbdə də, yəni bu iş tapma demək olar ki, tələbənin ixtisasını yaxşı öyrənməsindən ələ gəldi. Yəni, universitet onu düzdür, sistem olaraq müəyyən qurumları var, əlaqələndirici qurumları, koordinasiya qurumları var. Amma tələbənin diplomudur ona iş tapan, tələbənin ixtisas qabiliyyətidir ona iş tapan. Və əgər keyfiyyətli bir təhsil alıbsa, təbii ki, bunu biznesdə, iş dünyasında reallaşdıracaq. Və bəzən tələbələr baxırıq ki, 4 il təhsil haqqına ödədiyi pulu çox prestijli bir şirkətdə 1 ay, 2 ay çalışaraq əmək haqqı ilə əvəzləşdirə bilir. Ona görə, yəni təhsilə yatırılan bir investisiya əslində ən yaxşı investisiyalardan biridir. Burada həm vətəndaş yetişir, həm ziyalı yetişir, həm də bu ixtisaslı kadrın əldə etdiyi gəlir, maaş daha yüksək olur. Ona görə təhsil dediyim kimi bir investisiyadır və bu investisiya əgər dövlət imkanı ilə olmursa, biznes qurumlarının sponsorluğu olmursa, o zaman tələbə özü bunu düşünməlidir ki, müxtəlif bank və ya müxtəlif fondlarla, təbii ki, bizdə sosial fondlar da var, gənclər fondu vasitəsilə və s. ilə aldığı təhsilin yaxşı bir mütəxəssis kimi özünü yetişdirərsə, reallaşması çox qısa müddət çəkir. Yəni, çünki bizdə etiraf edək ki, universitetlərin təhsil haqqı qərb ölkələri ilə müqayisədə ən çatandır, daha güzəşlidir. Yəni, çox böyük rəqəmlər deyil və tələbələr rahatlıqla minimum əmək haqqının artırılması ölkədəki o sosial... Amma buna baxmayaraq, qərbdə təhsil alan tələbələrimiz də çoxdur. Təbii ki, burada dediyim kimi, bu ailə büdcələrini də işin içinə qataraq yaşam xərcləri və s. ilə dəstəyə ehtiyacı olan bir 30-40%-lik bir zümrədən söz edə bilərik və bu rahatlıqla, yəni Azərbaycan banklarının və devlətin dəstəyi ilə həll oluna bilər. Yəni, başda da qeyd etdim, biz bir neçə il əvvəl 70% öz hesabına 30% dövlət sifarişi ilə oxuyan bir sistemdən indi hal-hazırda 60-65%-ə qədər gəldi digər o sosial ödənişlər olan tələbələr də qatdığımız zaman.
Bu əslində çox böyük bir göstəricidir. Yəni təhsil alan hər 100 tələbənin 70-inin xərclərini dövlət qarşılayır. Yəni orada 30-35-i öz imkanları ilə bankların yardımı ilə təhsil alması biraz daha giriş balları aşağı olan, biraz göstəriciləri zəif olanları deyəlim ki, əhatə edir. Buna görə savadlı tələbələri dövlət də dəstəkləyir. Transkripti müvəffəqiyyət göstəriciləri yaxşı olan tələbələri şirkətlər də dəstəkləyir. Yəni bir çox dövlət şirkəti, dövlət neft şirkəti və s. eyni zamanda qeyd etdiyim kimi bir çox bank, GSM operatorları da hər il tələbə təqaüd proqramları elan edirlər. Sadəcə mən arzu edərdim ki, bu sayı çox olsun. Məsələn, Avropada və Amerikada çox böyük şirkətlər, bəli, baxırsınız ki, tələbə təqaüd proqramında bəzən 1000, bəzən 10.000 tələbəyə maliyyələşdirir. Bunu bir sosial öhdəlik iştirakı vacibdir. Götürür və sosial öhdəliklə yanaşı öz gələcək kadr bazasını da dəstəkləmiş olur. Elçin müəllim, bəs tələbə kreditləri haqqında qanun layihəsi bildiyim qədər Milli Məclisdə müzakirə olunubdu. Bu qanun əgər qəbul edilərsə, biz nəticələrini hansı şəkildə görə bilərik? Hansı müsbət irəliləyişlər görə bilərik? Burada düşünürəm ki, təbii ki, tam belə o qanunun, qanun layihəsinin komponentləri açıqlanmadı mediaya. Amma müzakirələrdən düşünürəm ki, burada bir bunun geri qaytarma mexanizmi orada yer alacaq. Yəni, burada bankların ən çox tərəddüd etdiyi geri qaytarma mexanizmi ilə əlaqədar. İndi burada kreditin faizinin aşağı salınması, müəyyən güzəşlər tətbiq edərək, müddətinin uzaldılması və geri qaytarma, deyəlim ki, ödəniş metodlarının daha şaxələnməsi. Eyni zamanda bunun, dediyim kimi, reyestrinin yaranması, universitetin informasiya bazasına elektron hökumət imkanları ilə çıxış imkanı, necə ki, banklar bir kredit müştərisini baxıb, onun problemi kredit müştərisi olub-olmadığı, ödəmələrində kredit ödəmələrində problemli olub-olmadığını gördükləri kimi, eyni zamanda o tələbinin də müvəffəqiyyət göstəricilərini, onun davamiyyət göstəricilərini və s. baxaraq kredit verə bilərlər ki... Yəni, valideynlərinin də, məsələn, kredit problemlərinə baxılır, yoxsa yox, məsələn, hər hansı... İndi hal-hazırda ona baxılır. Aha. Amma bu gələcəkdə dediyim kimi, sırf tələbəyə baxıla bilər ki, bir, onun müvəffəqiyyət göstəriciləri, ikincisi, məzun olduqdan sonra iş tapma, necə ki, bəli, biznes kreditlərinin reallaşma analiz edir mütəxəssisləri. Burada qeyd etdiyim kimi, elə ixtisaslar ola bilər ki, IT-lə əlaqədar, tiplə əlaqədar. Bəs universitetlər özləri, məsələn, tələbələrə işlə təmin eləsələr, daha yaxşı olmazmı? İndi, təbii ki, bu mürəkkəb mexanizmidir. Yəni, universitetlər sadəcə burada koordinasiya edə bilərlər. Biz o Sovet dövründə kimi təyinatla göndərmə və s. Onun hal-hazırda reallaşmasını tam gözləyə bilmərik. Çünki artıq bazar iqtisadiyyatı, bazarın tələbləri fərqlidir, mütəxəssisdən gözləntiləri fərqlidir. Burada universitet ali təhsil diplomu verər, məzunlarını müxtəlif sertifikat imtihanına, dövlət qəbulu imtihanlarına hazırlayar. Artıq orada o rəqabətdən kim çıxarsa o yaxşı mütəxəssisdir və bütün dünyada da belədir. Yəni, diplom sadəcə müəyyən qurumların işə qəbulu imtihanına iştirak üçün lazımdır. Hətta onu da qeyd edeyim ki, dünyanın ən böyük şirkətləri Google, Yahoo və Facebook hal-hazırda işçi qəbul edərkən ümumiyyətlə heç diplom da istəmir. Onlara aid olan müxtəlif sertifikatlar var. O sertifikat sahibi olan istəyir orta təhsil olsun, istəyir ümumiyyətlə heç təhsil olmasın, o sertifikatı olanları işə alır. Bu tendensiya olduğu zaman universitet təbii ki, mütəxəssis yetişdirir, eyni zamanda cəmiyyətə ziyalı yetişdirir. Universal, yəni cəmiyyətin, biznesin tələblərinə görə özünü yetişdirə biləcək. Yəni, nəyin axtarılması, nəyin tapılması, özünü necə inkişaf edilməsi yollarını öyrədir. Burada tələbələrə də çox böyük imkanlar verilir, çox böyük fürsətlər var. Bunu dərk edən tələbələr rahatlıqla, hətta son kurslarda da iş müraciətləri alırlar, işə qəbul olabilirlər. Yəni, bu istiqamətdə Azərbaycan hər gün inkişaf edir. Yəni, özünü yaxşı yetirdirmiş, müəyyən beynəlxalq sertifikatlara sahib olmuş tələbələr. Demək olar ki, nəinki Azərbaycanda, dünyanın istənilən nöqtəsində özünə iş tapa bilir. Artıq qlobal bir bazar halına gəlib dünya ixtisaslı kadrları hər kəs axtarır. Bəs Elçin müəllim, bu tələbə kreditləri biz dedik ki, düzdür, var, tələbə kreditləri verilir, təhsil kreditləri, amma düzdür, qənaətbəxş dərəcədə deyil. Təkcə bizim yəni, vətəndaşlara mı verilir, yoxsa əcnəbi vətəndaşlar burada düşünülür mü ümumiyyətlə?
İndi hal-hazırdakı bizim qanunvericiliyə görə o maarifçi tələbə kredit təşkilatı bayaq Elçim əlində qeyd etdi. Universitetlərin özlərinin qurduğu, Təhsil Nazirliyinin təşəbbüsü ilə olan bir sistem idi və orada müraciət etmək üçün Azərbaycan vətəndaşı olanlar müraciət edirdi. Əcnəbilər üçün hal-hazırda keçən il belə Nazirlər Kabineti tərəfindən müəyyənləşdirilən əsasnamədə dövlətin əcnəbilərin təhsilində müəyyən qrant ayırması imkanı oldu və düşünürəm ki, bu alqışlanacaq bir addım idi. Çünki Azərbaycanda nə qədər fərqli ölkədən vətəndaşlar təhsil alarsa, onlar bir Azərbaycan sevdalısı kimi məzun olduqdan sonra öz ölkəsində bizim diasporun könüllü üzvü olar. Bundan əlaqədar bizim qanunvericilikdə son illərdə dəyişiklik oldu. Yəni, əcnəbilərin Azərbaycanın hesabına təhsil alması, burada ölkə seçimi, ixtisas seçimi və s. icra qurumları tərəfindən müəyyənləşəcək universitetlər. Yəni, bunun tətbiqi yəqin ki, yaxın vaxtlarda reallaşacaq. Burada ali təhsildə rəqabət qabiliyyətinin artılmasına əlaqədar dövlət proqramında da nəzərdə tutulub ki, bir, bizim gənclərin xaricdə doktorantura və üst sahədə tədqiqat və təhsilinə pul ayırma, eyni zamanda müəyyən ölkələrdən Azərbaycana gəlib. Hal-hazırda bizim mövcud qanunvericiliyə görə Azərbaycan vətəndaşı olmayanlar dövlət sifarişi oxuya bilmir. Sadəcə dövlətlər arası müqavilələrlə, əgər bizdən o ölkədə və o ölkədən bizə gələnlər arasında bir müqavilə varsa və təqaüddən də istifadə edə bilmir. Bu başa düşüləndə, amma ölkələrə görə bir kontenjan ayrılsa, düşünürəm ki, faydalı olar. Bizim hal-hazırda 6000-ə yaxın əcnəbi tələbə oxuyur. Amma düşünürəm ki, təhsil alanların bir 10%-i əcnəbi olması ölkədəki təhsilin inkişafının əsas komponentlərindən birisidir və bizim də 160 min tələbə olduğuna görə 10%-lik bir bariyer haradasa bir 16 min əcnəbi tələbə deməkdir. Müsbət bir göstəricidir. Ən azsa mövcud halı bir iki dəfə artırılsa düşünürəm ki, yaxşı olur. Bunun bir mexanizmi də xaricilərin də dəstəklənməsidir. Bəli. Elçin müəllim, təşəkkür edirəm sizə maraqlı müzakirəmizə görə. Ümidvaram ki, bu görülən işlər təhsilimizə öz töhfəsini verəcək. Belə, bugün biz təhsil kreditlərinin əsas motivlərindən, bankların bu prosesdə iştirakından danışdıq. Eyni zamanda beynəlxalq təcrübədən götürüləcək nümunələr ətrafında da geniş müzakirə apardıq. Studiyamızın qonağı iqtisadçı Elçin Süleymanov idi. Ayrı bir 24-ün efirində bank vaxtını izlədiniz. Görüşənədək.